filmdə yaratdığı obraz onu bir gecədə bütün Azərbaycana tanıtdı. Əgər o yalnız vurğunu olduğu sahədə qalsaydı, indiki qədər sevilməyəcəkdi. Bugün sizə sağlığında unudulmağa məhkum edilən məşhur opera müğənnisi Firuddin Mehdiyevdən danışacağam və onun tənha toz içində qalan məzarını göstərəcəm. Məzar haqqında bir qədər sonra öz fikrimi bildirəcəm. Amma məzarın hansı vəziyyətdə olduğunu siz görürsünüz. Yəni bunu əlavə şərh verməyə ehtiyac yoxdur. Firuddin Mehdiyev 1927-ci il dekabr ayının 31-də Xızı rayonunda anadan olub. Mən bildiyim qədər onlar əslən Əngilanlıdır. O, hələ uşaq olarkən valideynləri Bakıya köçür. Çox kasıb ailə olublar və buna görə də Firuddin məcburiyyət qarşısında hələ orta məktəbdə oxuyarkən 14 yaşında Leytnant Şimit adına zavodda fəhlə kimi işə düzəlir. Bir müddət zavodda fəhləlik edir. Amma heç kimin ağlına belə gəlməzdi ki, üstü başı pas içərisində olan bu yeni yetmə illər keçəcək, Azərbaycanın məşhur opera müğənnisi kimi şöhrət qazanacaq. Bəlkə də taleyi onu bu zavoda çəkib gətirmişdi. Firuddinin boş vaxtları olanda bir kənara çəkilib mahnı oxuyarmış. Onun çox gözəl səsi vardı. Bunu görən sex rəisi bir gün Firuddini yanına çağırıb deyir ki, oğlum, zavodda öz fəaliyyət dərnəyi var. Bəlkə ora gedəsən, sənə qulaq assınlar. Səndən çox gözəl xanəndə olar. Bu söz Firuddinin ağlına batır. Günlərin birində nahar vaxtı Firuddin həmin məşqlərin keçirildiyi yerə gedir. Otağa daxil olanda görür ki, bir nəfər şəxs əyləşib masanın üzərindəki kağız kuğuza baxır. Həmin şəxs Azərbaycanın məşhur aktyoru Ağadadaş Qurbanov idi. Ağadadaş müəllim Leytnant Şimit zavodundakı dram dərnəyinə rəhbərlik edirdi. Firuddin ona yaxınlaşır və utana-utana deyir ki, mən dərnəyə yazılmaq istəyirəm. Ağadadaş Qurbanov onu deməli, dinlədikdən sonra onun səsinə valeh olur və elə həmin günü Firuddini dərnəyə qəbul edir. Onun dram dərnəyində ilk rolu Mirmehdi Seyidzadənin Qızıl Quş tamaşasında Bədirxan rolu olub. Bu, həm də Firuddin Mehdiyevin fəaliyyəti dövründəki ilk rolu idi. Bir müddət dram dərnəyində fəaliyyət göstərdikdən sonra Ağadadaş Qurbanovun təkidi ilə o sənədlərini teatr texnikumuna verir. Burada təhsil alır. Texnikumda oxuduğu müddətdə də dram teatrındakı tamaşalarda kütləvi səhnələrdə çıxış edir. Günlərin birində onun gözəl oxuduğunu görən Şəmsi Bədəlbəyli 1944-cü ildə Firuddin Mehdiyevi Musiqili Komediya Teatrına dəvət edir və qısa müddət ərzində Firuddin Mehdiyev muzikomediyanın səhnəsində görünməyə başlayır. Hətta bir neçə tamaşada Lütfəli Abdullayevi də əvəz edir. Bir müddət muzikomediyada işlədikdən sonra 1946-cı ildə İncəsənət İşləri İdarəsinin müdürü İbrahim Zeynalov Firuddin Mehdiyevi yenicə açılmış Quba teatrına göndərir. Firuddin Qubaya getmək istəməsə də anasının təkidindən sonra əlacsız qalaraq razılıq verir. Anası bilirdi ki, əgər Firuddin Qubaya getməsə, onu burada incidəcəklər. Amma Firuddin Mehdiyevin ağlına belə gəlməzdi ki, işləməyə can dərdi razılıq verdiyi Quba teatrı onun taleyini dəyişəcək.
Quba teatrında o ilk dəfə Fikrət Əmirovun Gözün Aydın operettasında Əli Mərdan rolu ilə səhnəyə çıxır. Bundan sonra Fikrət Əmirov Firudin Mehdiyevin çox böyük potensiala malik olduğunu deməli nəzərə alaraq onu Üzeyir Hacıbəyovun yanına gətirir. Üzeyir Hacıbəyov Firudin Mehdiyevi dinlədikdən sonra onu konservatoriyaya qəbul edir. Və o Bülbülün sinifində təhsil alır. Konservatoriyanı bitirdikdən sonra 1957-ci ildən opera və balet teatrında fəaliyyətə başlayır. O bu teatrın səhnəsində Leyli və Məcnunda Leylinin atası, Koroğlu'da Həmzəni, Sevildə Baba kişini, Aida'da Radanesi, Məzhəkəçilərdə Kanyonu və daha neçə-neçə tamaşalarda özünə məxsus obrazlar yaratmışdır. Teatrda işləməklə eyni zamanda konservatoriyada dərs deyirdi. Azərbaycan musiqisində ad qoyacaq tələbələr yetişdirmişdi. Onlardan Mobil Əhmədov, Yaşar Səfərov, Elmira Rəhimova, Anatolu Qəniyev, Oktay Ağayev və başqaları. Firudin Mehdiyevin daha bir tələbəsi olub. Onun haqqında bir qədər sonra öz fikrimi bildirəcəm. 1997-ci ildə Opera və Balet Teatrında Firudin Mehdiyevin 70 illik yubileyi keçiriləndə aparıcı onu əməkdar artist kimi təqdim edir. Zalda əyləşən tamaşaçılar çaşqınlıq içərisində idi. Yəni, bu boyda sənətkara xalq artist adı verilməyib, Firudin Mehdiyev əməkdar artist adını da 50 yaşında almışdı. Firudin Mehdiyev bir müddət Bakı Bələdiyyə Teatrında da çalışıb. Kino fəaliyyətinə gəldikdə isə Firudin Mehdiyev cəmi 4 filmdə çəkilib. Bunlardan Böyük Dayarda Salman, Dairədə İsmət, Gecə Qatarında Qətildə Şef, Hər Şey Yaxşılığa Doğru filmində Qara İnəkli Qocanı canlandırıb. 1965-ci ildə lentə alınan Arşın Malalan və Sevil filmlərində də qəhrəmanların aryalarını oxuyub. Amma Azərbaycan tamaşaçısı Firudin Mehdiyevi Böyük Dayaq filmində çəkildiyi Salman rolu ilə tanıdı. Bir haşiyə çıxım. Deməli, Arşın Malalan ikinci dəfə çəkiləndə Tofiq Tağızadə Rəşid Behburova deyir ki, Əsgərin aryalarını sən oxuyacaqsan. Rəşid Behbudov da bildirir ki, Əsgərin aryalarını mən oxumaq üçün məni əsgər roluna çəkməlisən. Tofiq Tağızadə də cavabında gülümsəyərək, mən ikinci Məşədibat çəkmirəm cavabını verir. Və Rəşid Behbudov bundan inciyir və Əsgərin aryalarını oxumaqdan imtina edir. Yəni, bu sözümü buna çatdırmaq istəyirəm ki, deməli, Rəşid Behbudovun imtinasından sonra həmin deməli, aryaları Firudin Mehdiyev səsləndirib. Azərbaycan kinosunda mənfi obrazlar çoxdur. Məsələn, Şərikli Çörək filmində İsmail Baba. Düzdür, bəziləri bunu deməli, nurani bir qoca kimi qəbul edirlər. Əslində, İsmail Baba mənfi obrazdır. Baxın, Vaqiflə gedirdilər deməli, bazara, zəmbili doldururlar, gəlirlər. Evinin yanına çatanda Vaqifi evinə dəvət edib ona bir qarın çörək vermir. Bilə-bilə ki, Vaqif kartıçkalarını itirib və o bir neçə gündür acdır. Yəni, İsmail Baba mənfi obrazdır. Bundan başqa, Uzaq Sahillərdə filmindəki karantini də bu siyahıya əlavə edirlər. Əslində, karantin mənfi obraz deyil. Çünki o kəşfiyyatçı idi və o öz vəzifəsini yerinə yetirirdi. Çoxdur Azərbaycan kinosunda mənfi obraz. Amma Firudin Mehdiyevin canlandırdığı Yastı Salman qədər Azərbaycan kinosunda alçaq rol yoxdur. Evlənərik, xoşbaxt olmuq. Ömrümüzün axırınacan çatar Maya. Dayan, əlimdən qurtara bilməz. Raxı yoxdur, hər salamın.
Yastı Salmanda insana xas olan bütün mənfi xüsusiyyətlər öz əksini tapıb. Alçaqlıq, yalan, vicdansızlıq, şərəfsizlik, qorxaqlıq, ikiyüzlülük, xəyanət və s. Filmin rejissoru Həbib İsmailov Firudin Mehdiyevi bu rola dəvət etməklə yanılmayıb. Çünki Firudin Mehdiyev kimi bu rolu canlandıra biləcək ikinci bir aktyor tanımıram. Böyük Dayaq filmindən sonra onu uzun illər kinoya çəkmirlər. Bir də 27 il sonra, 1989-cu ildə onu ikinci dəfə filmə dəvət edirlər. Bu da qısa metrajlı film idi. Deməli, Firudin Mehdiyevin kinodan uzaq düşməsi, yəni filmlərə çox çəkilməməsinin də səbəbi o idi ki, onun üz quruluşu tamam fərqli idi. Yəni, rejissorlar Firudin Mehdiyevə uyğun rol tapa bilməyiblər. Mən belə düşünürəm. Yəni, 60-cı, 70-ci illərdə çəkilən filmlərə baxanda deyə bilmirəm ki, misal üçün, bu rolda Firudin Mehdiyev daha yaxşı oynayardı. Yəni, belə bir film yoxdur. Ömrünün son illərində Firudin müəllim səhhəti ilə əlaqədar səhnədən uzaqlaşır. Bu, ona çox pis təsir edir. Bilirsiniz, ömrünün yarısından çoxunu səhnədə olan bir insanın sonradan evin bir küncünə qısılıb qalması bu faciədir. Sənətdə göstərdiyi xidmətlərə görə 1959-cu ildə əməkdə fərqlənməyə görə medalı ilə təltif edilir. 1978-ci ildə isə Azərbaycan SSR-i əməkdar artisti fəxri adına layiq görülür. Şəxsi həyatına gəldiyidə isə bu barədə ətraflı məlumatım yoxdur. Amma onu bilirəm ki, Firudin müəllimin iki övladı olub. Qızı Ayda xanım, oğlu Ramit Mehdiyev. Onun istedadı övladlarına da keçib. Qızı Ayda xanım piyanoçudur, oğlu Ramit isə rejissor, rəssamdır. Firudin Mehdiyev 2006-cı il fevral ayın 1-də 78 yaşında dünyasını dəyişir. Onu burada, köhnə qəbirstanlıqda dəfn edirlər. Məzarın hansı vəziyyətdə olduğunu videonun əvvəlində sizə göstərdim. Baxın, məzar demək olar ki, toz içərisindədir. Videonun əvvəlində sizə Firudin Mehdiyevin daha bir tələbəsinin olduğunu demişdim. Həmin tələbə hamımızın tanıdığı məşhur müğənni Teymur Əmrahdır. Teymur Əmrah da bir neçə müsahibəsində Firudin Mehdiyevdən dərs aldığını bildirib. Amma çəkilişdən əvvəl Teymur Əmrahla əlaqə saxladım. Düzdür, onun məndə bir neçə nömrəsi olsa da nömrələrinin heç biri işləmirdi. Amma onu bilirəm ki, başqa bir insanlardan öyrəndiyimə görə Teymur Əmrah öz sevimli müəllimi Firudin Mehdiyevin məzarının harda olmasını bilmir. Və mən inanıram ki, hətta Firudin Mehdiyevin yas mərasimində də iştirak etməyib. Bəlkə də iştirak edib, amma mən öz fikrimi bildirirəm. Yəni, insan öz sevimli müəllimini ondan dərs aldığı, deməli, Firudin Mehdiyev sənətin bütün incəliklərini Teymur Əmrah'a öyrədib. Heç olmasa, öz sevimli müəlliminin məzarını bircə dəfə də olsun ziyarət etmək olardı. Eyb yoxdur. Bu, Teymur Əmrah'ın öz müəlliminə olan münasibətidir. O ki, qaldı ailə üzvlərinə. Firudin Mehdiyev 31 dekabrda dünyaya gəlib. 1 fevralda da bu dünyanı tərk edib. Nə onun ad günündə, nə də ölüm günündə ailə üzvlərindən heç kim buranı ziyarət etmədi.
Mən bir insan haqqında veriliş hazırlayarkən onun bir müddət müşahidə edirəm. Və gördüyüm o oldu ki, Firudin müəllimin məzarını ziyarət edən olmayıb. Deyək ki, 31 dekabr bayram axşamına düşür. Fikirləşək ki, ailə üzvləri əhval ruhiyyələrini korlamaq istəməyiblər. Və ona görə də ad günündə gəlməyiblər məzarının üstünə. Bəs fevral ayın 1-nə nə deyirsiniz? Yenə də özləri bilərlər, amma Firudin Mehdiyev o ki, sağlığında onu nə qədər incidiblər, ona qiyməti verməyiblər, lazım olduğu, haqq etdiyi xalq artisti adını ala bilməyib. Yəni, onsuz da sağlığında onu incidirdilər. Heç olmasa, siz indi onun ruhunu incitməyin. Baxın, bax burada da bu dairəni görürsünüz. Bax bu dairəni. Bu, çox güman ki, səməninin yeridir. Bu da onu göstərir ki, ailə üzvlərindən kimsə keçən ilin mart ayında Firudin müəllimin qəbrinin üstündə olub. Artıq bir ilə yaxındır ki, bir il olacaq ki, buranı ziyarət edən yoxdur. Baxın, burada ayaq izləri var. Kimsə indi oradan gələndə elə tapdalayıb qəbrinin üzərindən keçib gedib. Və bu səməni də mən əminəm ki, uzun müddət burada qalıb, sonradan külək onu məzarın üzərindən atıb yerə. Belə, məzarın nə vəziyyətdə olduğunu görürsünüz. Əlbəttə, mən indi Firudin Mehdiyevin məzarını təmizləyəcəm. Ona görə yox ki, ailə üzvlərindən kimsə bu videonu görüb utansınlar, xəcalət çəksinlər. Yox, bu mənim bir vətəndaş borcumdur. Azərbaycan musiqisinə, opera sənətinə böyük tövhələr vermiş bir insanın məzarının belə bir vəziyyətdə olması bu ürək ağrıdıcı bir haldır. Yəni, ailə üzvləri niyə buranı ziyarət etmirlər? Daha doğrusu, tez-tez ziyarət etmirlər. Mən bunu başa düşə bilmirəm. Firudin Mehdiyevin qeyd etdim ki, iki övladı var. Onlar hal-hazırda Allaha şükür salamatdırlar. Və onun həyat yoldaşı çox güman ki, indiyə sağ qalmaz. Yəni, o dünyasını dəyişmiş olar. Və biz burada Firudin Mehdiyevin həyat yoldaşının məzarını görmürük. Ola bilsin ki, o başqa bir yerdə dəfn edilib. Yəni, Firudin Mehdiyev burada təkdir. Belə, mən indi məzarı təmizləyəcəm və ondan sonra təmiz bir vəziyyətdə olduğunu sizə nümayiş etdirəcəm. Məzarın hansı vəziyyətdə olduğunu özünüz görürsünüz. Baxın, bax, bu paslanmış bir qab, orada butulka, burada gördüyünüz kimi bu qab bayaq məzarın üzərində idi, mən atdım bu tərəfə. Bu səmənidir. Keçən il mart ayında, Novruz bayramında Firudin Mehdiyevin məzarının üzərinə qoyulan səməni. Bax, bu həmin səmənidir. Və səmənini qoyandan sonra o bir müddət sonra solur, quruyur və onu qəbrin üzərindən götürmək lazımdır. Mən bu qəbirstanlarda çox görmüşəm. Deməli, səməni qoyulur, bir də o birisi Novruza qədər o səməni ilə quruyur, pis günə düşür, qalır qəbrin üzərində. Yəni, onu gəlib götürən olmur. Bax, bu da həmin o səmənidir. Keçən il yəqin ki, ailə üzvlərindən kimsə buranı ziyarət edəndə gətirib, qoyub. Və bunu külək, gün qurudandan sonra da külək bunu atıb bir tərəfə. Yəni, valideyn ildə bir dəfə ziyarət olunmaq üçün deyil. Thank you.
Bugünkü verilişimi Firudin Mehdiyev'e həsr etmişdim. Onun haqqında sizə məlumatlarımı verdim. Həyatı haqqında, fəaliyyəti haqqında bildiklərimi sizə çatdırdım. Və məzarı da gördüyünüz kimi videonun əvvəlində sizə göstərmişdim. Çox baxımsız bir vəziyyətdə idi. Məzarını da yudum, tərtəmiz təmizlədim. Məzarın ətrafında bura otlar bitmişdi. Bura çünki görürsünüz, agrojeniya belə tikilib. Yəqin ki, çox güman ki, bu ərazi Firudin Mehdiyevə, onun məzarına aiddir. Ona görə də buranın otlarını da təmizlədim. Çox bərbad bir vəziyyətdə idi məzar. Və Firudin Mehdiyevin çox güman ki, hiss edirəm ki, onun ruhu bugün şad oldu. Baş daşında gördüyünüz kimi şəkili yoxdur. Yəqin ki, bu da əlavə xərc tələb etdiyi üçün ola bilsin ki, baş daşına şəkil vurmayıblar. Amma şəkil olsaydı, çox yaxşı olardı. Çünki buradan keçən insanlar adla tanımazlar onu. Çox güman ki, tanımazlar. Şəkilini görsəydilər, bəlkə şəkilindən Firudin Mehdiyevi tanıyardılar. Onu xatırlayardılar. Bəlkə də bir ruhuna Yasin oxuyardılar. Firudin Mehdiyev haqqında söhbətim burada bitdi. Və bəzi insanlar deyir ki, məzarı ziyarət edərkən onun üzərinə gül qoymaq lazımdır. Mən çəkdiyim insanların məzarına çox vaxt ona görə gül qoymuram ki, o gül orada qalıb, quruyub və zibilə çevriləcək. Çünki mən o gülü qoyandan sonra o məzarın sahibləri oranı gəlib, deməli məzarı ziyarət edib, o gülü oradan götürməyəcəklər. Mən buna əminəm. Ona görə də belə çəkilişlərdə məzarların üzərinə gül qoymuram. Allah sənə rəhmət eləsin, Firudin müəllim. Yəqin ki, sənin indi ruhun şaddır.